Microbit dərslərimizə xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz menyu loop menyusudur. Loop menyusu hər hansı bir işləri dövrə olaraq icra etməyimizə imkan verir. Burada müəyyən bir şərtlərə bağlı olaraq və ya hər hansı bir Tələbə görə dövrlər yada bilərsiniz və bu dövrlərin içərisində öz kodlarınızı müntəzəm olaraq icra etdirə bilərsiniz. İlk öncə gördüyümüz kimi burdakı bloklar fərdi olaraq ekranda işləməyəcəklər. Bunları hər hansı bir başqa blokların içərisinə, məsələn mən on start blokun içərisinə yerləşdirirəm. İlk olaraq götürdüyüm repeat do for times, yəni 4 dəfə nə isə icra elədi. Məsəl üçün mən burada basic-dən show name deyə bilərəm. Şu nomədə tutaq ki, deyə bilərəm ki, 8 rəqəmi. Ondan sonra gələrəm burada pauz deyərəm. Biraz gözləyirəm. Ondan sonra burdan 8 rəqəmini götürüb kopyalayaram, yerinə yazıram, tutaq ki, ə, başqa bir rəqəm, təkcə olsun 3 rəqəmi. Və onun üstəbi də bura bir dənə də pause yerləşdirə bilərəm. Və bu 8-i və 3-ü ardıcıl olaraq 100 millisaniyə fərqlə göstərən bir koddur. Və burada 8 və 3-ün göstərilməsi 4 dəfə icra olunur. Əgər mən bunu artırıb tutaq ki 6 dəfə qoysam, bu öz daxilindəki kodu düz 6 dəfə icra edəcək. Və bu sizə nəyə imkan verir? Bu sizə ona imkan verir ki, kodunuzu uzun olmaqdan xilas edir. Yəni kodunuz daha qısa və daha yığcam olur. Yəni siz istəsə bir eləyin ki, bu gördüyünüz göy hissəni 6 defa yazmaktan canınızı kurtarsınız. Bir defa burada repeat 6 time vurursunuz. Yani 6 defa bu kodu icra et. Ondan sonra dayan. Bu şekilde bir repeat e, belediye blokuyla artık tanış olduk. Loop'larla devam edelim. Looplarda ikinci dövrümüz wild dövrüdür. Wild dövrü hər hansı bir şərtə bağlı olan sonsuz bir dövrdür. Wild dövrünün öncəki dövrdən fərqi ordadır ki, öncəki dövrdə elementlərin sayı məhduddur. Yəni icra olunacaq əmrlərin sayı müəyyən bir qiymətlə təyin olunur. Wilda isə icra olunacaq əmrlər müəyyən bir şərtlə təyin olunur. Yəni məsələn bundan öncəki dövr deyirdi ki, bunu 4 dəfə izrə ilə və ya bunu 5 dəfə izrə ilə yəni konkret bir sayı məlum idi. While dövründə isə konkret sayı məlum deyil, amma konkret bir şərt var. Məsəl üçün hər hansı bir şərt qoya bilərsiz. Məsəl üçün bir dənə indi mən variable-ları sizə hələ izah eləməmişəm. Bir dənə yeni variable daxil edə bilərsiz bura ədəd. Məsəl üçün yazaq bura böyük hərflərlən ədəd. Ədəd variable-ını gətirə bilərsiniz bura. İndi deyə bilərsiniz ki, məsələn burda indi biz bunu da hələ keçməmişik, lojiklən də tanış olacaq sizlən. Məsələn deyə bilərsiniz ki, variable-lardan ədəd variable-niz, ədəd variable-niz deməli, eee, böyükdür yox, deməli kiçikdir. Kiçik olduğu müddətcə 9-dan ədəd variable-niz 9-dan kiçik olduğu müddətcə basic-dən show name ədədi çap elə. Ədəd variable-ın 9-dan kiçik olduğu müddətcə ədədi çap eləyə bir belə kod yaza bilərsiz. Gəlin görək bu kod nə edir. Başlayır, ədəd variable-ın qiymətlərini yazır, 0 deyir. Ondan sonra burada ədəd variable-ını çap eləyir. İndi burada bir məsələ var ki, bu tək ədəd variable-ın çap elədi. Mən ədəd variable-ının üstünə bir qiymət də gəlməli idi. Ona görə variable change variable by 1, məsələn bunu bura qoyuram. 1-lə artırır və ədədi çap edir. İndi baxın 1 2 3 4 5 6 və bu 9-u keçməməlidir. 7 8 9. Və artıq 9-da dayanır. Çünki mən bura bir şərt qoymuşam ki, 9-dan kiçik olsa çap elə və 9-dan e, böyükdüsə artıq bunu çap eləmə. Yəni while dövrü belədir. Bir növ siz son bir divar hörürsüz, son bir sərhət hörürsüz və həmin o son sərhədə qədər əmrləriniz icra olunur. Dediğiniz o yerə çatanda isə artıq icraat dayandırılır. Ona görə while dövrü belə bir gözəl dövrdür. Yəni öz layihələrinizdə rahatlıqla bunu istifadə edə bilərsiniz. Ə ondan sonra bizi burada loop-da daha nə gözləyir? Hər hansı bir belediyə matris üzərində elementlərin çapı. Bu çox yaxşıdır. Burada belediyə 0-4 arasındakı ədədləri məsəl üçün çap eləmək istəyirsiniz. Bu zaman sadəcə basic-dən show number Mənim nambə yerinə də təbii ki, indeksi gətirib sürüşdürüb qoyursunuz. Bu deməli 0 və 4 arasındakı ədədləri 1-1 0 1 2 3 4 diye çap eləyir. İndi burada məsələ nədir? Burada məsələ bax bu 4-ün yeridir. Siz bu 4-ün yerinə indi gələcəkdə biz öyrənəcəyik o matrisaları, matrisalardan hər hansı bir matrisə gətirib qoyub, hər hansı bir matrisin elementlərini də orada çap olunmasını təşkil edə bilərsiniz. İndi matrisləri öyrənəndə bunu daha yaxanı dərk edəcəksiniz. Hələlik buna tələsməyək. Yəni bu da bizim for dövrümüz də hər hansı bir matrisin içindəki elementləri çap etməyinizə imkan verir və ya hər hansı bir aralığa daxil olan elementləri çap etməyinizə imkan verir və ya başqa bir məqsədlər üçün də bunu istifadə edə bilərsiniz. Təbii ki, bu növbəti kod bloklarını öyrənəndə sizə daha aydın olacaq. Bundan sonra loopla davam edirik. Loopda bizi gözləyir for element value of list. Məsələn burada bu matrislərləndən daha yaxşı işləyir. Yəni əvvəlkinin bəzən matrislərlə problemi çıxa bilər, amma bu sırf matrislər üçündür. Məsələn burada, məsəl üçün mən Basic-dən tutaq ki, print string gətirib qoya bilərəm və string yerinə bu value-nu qoya bilərəm. Burada isə hər hansı bir list var. Listin elementləri hələ məlum deyil. Polistin yerinə indi biz matrisləri öyrənməkdə görəcəksiniz. Biz siz hər hansı bir matrisə gətirib yerləşdirə bilərsiz. Məsələn, burada empty array, boş bir matris və bu matrisin içərisinə də özünüz elementlər daxil edirsiniz. Məsələn, bu elementlər üçün boş yerdir. Bunlar üçün istədiyiniz zaman riyaziyyat boksundan ədədlər də gətirib qoya bilərsiniz. Yəni və ya başqa bir hansısa kodlar da yerləşdirə bilərsiniz. Və bu zaman Siz matrisinizin çərçivəsində olan elementlərin çap olunmasını təşkil edə bilərsiniz. Məsələn, 0 burada, 6 burada. İndi baxın, əvvəlcə 0-ı çap edir, sonra isə çap edir 6-nı. Yəni bu şəkildə belə bir maraqlı bir, belə deyək, kod blokudur. Sərf matrislərdəki elementləri çağırmaqə imkan verir. Yəni belə bir maraqlı kod blokudur və siz bunları həm burada istifadə edə bilərsiniz, həm də ki, gələcəkdə öyrənəcəyiniz deməli burada tekst var. Testdə də bunu çox rahatlıqla tətbiq edə bilirsiz. İndi çeşidliyiçə bunları da sizə göstərməyə çalışacağıq. Və looplarla davam edirik. Looplarda o every 400 milliseconddir. Bu maraqlı bir əmirdir. Burada hər 400 millisaniyədən bir nəsə bir şey izah etməyiniz üçündür. Məsəl üçün burada show icon var idi, yəqin ki, sadamsa, ikonlar hər 500 millisaniyədən bir bir ikon, ürək ikonunu göstərir. Yəni ürək ikonunu göstərir, 500 millisaniyə gözləyir və sonra ürək ikonunu göstərir təzədən. Bunun miqdarını azalda da bilərsiniz. Hər 500 100 millisaniyədən bir ürək ikonunu göstersin və belə-belə bunu kodunun təbii ki, tərkibini yenə də artıra bilərsiz. Məsəl üçün basic pause vura bilərsiniz burada göstərməsinin və bir müddət sonra başqa bir ikon göstərsin ürəkdən sonra. Məsəl üçün ürəkdən sonra nə göstərirlər? Yəni ürəkdən sonra göstərirlər belə bir gülən sifət. Və bu şəkildə bunu hər 100 millisaniyədən bir bunu icra etməyini istəyə bilərsiniz. Baxın, ürək və gülən sifət bu şəkildə ardıcıl icra olunmur. Yəni bu da başqa bir şərtə bağlı bizim dövrümüzdür. E, looplarla davam edirik. Looplarda iki maraqlı əmr var. Break bir də continue əmri var. Break və continue əmrlərini mən sizə e, belə izah edeyim. İkisini də yerləşdirəyəm bura və bunlara aid təbii ki kod yazmaq e, fikrim yoxdur. Təbii ki error verir çünki orada onun yeri deyil o looplar və continue. Break ilə continue-un fərqi nədir? Break miadla verilmiş dövrü saxlayır. Məsələn, ə, biz az öncə bir dövr qurmuşduq, ədədləri çap edirdik 9-a qədər. Məsəl üçün deyirəm ki, break adətən if ilə bir yerdə işləyir. Ifsiz bunu başa düşmək çətindir. Gəlin elə yazaq yaxşı. Elə gəlmişik ki, yazaq bunu da. Loopda məsələn if bu, bu şəkildə ifi yerləşdirdim on start-ın içərisinə. İndi burada deyirəm ki, if əgər İndi bir də bir dən variable, ədəd variableımız var burada. Change, bir də daha doğrusu belə bir şeydir. Yəni loop-dan gələrək do it for times. Do it for times. Deməli 4 dəfə bunu icra elə. Daha doğrusu 4 times olmasın. Elə bir dəfə bizə bəsdir. Heç bunu qoymaya da bilərsən əslində. Bu bloku yığışdıra da bilərik. Çox yığışdırdıq bir cəhəbə bunu çəki bu tərəfə. Bəli, bunu da bunun içindən çıxaraq, hə, bunu bu şəkildə ə, çıxaraq və burada yəqin ki gəlirsə hər hansı bir indeksin çap olunması əməliyyatı var idi. Məsələn, burada çap eliyirdik bunu print i. İndi mən burada demək istəyirəm ki, məsəl üçün burada printi də gətirək show number bura qoyduq index. Yəni bu indeksi 0-dan 4-ə qədər çap eləyir. Amı gəl görək mən nə etmək istəyirəm? Mən deyirəm ki, bunu ifi gətirib yerləşdirirəm bura if deyirəm, əgər burada da bir dənə ə, yenə də logic boxundan bir müqayisə aparıram. Baxın if-in qiymətinə görə if əgər index, baxın index, əgər index hər dəfə bu indexə baxır axı. Deyirəm ki, əgər index bərabərdirsə, tutaq ki, 2-yə, bu zaman continue. Yəni bunu icra etmə və davam elə. İndi gəlin görək bu kod nə edir. Buqan 0-ı çap eləyir, 1-i çap eləyir, 3-ü çap eləyir, 4-ü çap eləyir. 2 yoxdur. Çünki mən dedim ki, gördün ki, həmin qiymət 2-dir, onu çap eləmə, çıx get. Və ya başqa bir şey edə bilərəm. Məsələn, bunun qiymətini artıraq 9-a qədər və mən burda 2 yox, qoya bilərəm, tutaq ki, 4 və continue əmrini burdan çıxarıb yerinə break qoyaram. Break isə dövrü ordanca qıracaq. İndi gəlim baxaq görək necə edir. 0 dedi, 1 dedi, 2 dedi, 3 dedi, da demədi. Yəni gəlib həmin qiymət 4-ə çatanda artıq dövrümüzü qırdı. Yəni dövrü davam elətdirmədi. Break ilə continue-un fərqi odur. Yəni continue həmin qiyməti görməzdən gələrək dövrün davam elətdirir, sırf həmin qiyməti ona uyğun olan prosesi icra etmir, amma break isə ümumi olaraq çatanda bütün dövrünüzü dayandırır. Yəni bir növ qırır. Beləliklə mən düşünürəm ki, loop içərisindəki bütün əmrləri nəzərdən keçirdik və bu gələcək layihələrdə sizin üçün faydalı olacaq. Ə növbəti dərsimiz lojiklər haqqında olacaq. Lojidə biz məntiqi xanalarla, məntiqi bloklarla tanış olacağıq və bu kodunuzu bir qədər də ağıllı eləyəcək. Və növbəti dərslərimizdə görüşənə qədər deyirəm, hələlik.